قال رسول الله صلى الله عليه وآله وسلم كل عين باكية كل عين باكية يوم يوم القيامة إلا بكت على مصاب بن حسين حسين عليه السلام إن حبنا إن حبنا أهل البيت لا يشبع في سبع مواطن عند الله وعند الموت وعند القبر وعند الميزان ويوم الحشر ويوم القيامة إن حبنا أهل البيت ليشفع بي في سبع مواطن عند الله وعند الموت وعند القبر وعند الميزان ويوم الحشر ويوم القيامة استقام الدار بغات صبر اسلام عمو زينب عزیز من در جهان آفرینش بهترین زن فاطمه است بین زنها بهترین زن بعد زهرا مولای من زینت که در تاریخ سیزن قربان اولم تک تک یوزه آن که در تاریخ نامش می درخشد تا ابد فارغ التحصیل دانشگاه مولا تماس دعا سیزن قربان اولم زینب است حسین است استیان بلاری با هم دیه بوردا بی دنه یادگار قالا بوردا Kim ölə, kim qala? Vicdanın özümüzdən heç xəbər almışıq keçən Məhərrəmdən bu Məhərrəmə. Neçələrimiz ələn yerləri boşdur burada. Vəxti qənimət bir başvad olanla. Mavdayı mən ankim, ankim.
عشاق جهان عاشق و دلدار حسین است عالم همه مدیون و بدهکار امروز اگر نام حسین ورد زبان هاست چون زینب کبرا مددکار جانم حسین جانم حسین ای جان جان نانم اللر قرخز آقا اینا نهت پیمان باقلا جانم جانم حسین ای جان جان نازم به شهیدی که شوند شهره عالم جانها همه قربان علم داره جاروب کش درگاه او مریم و سارا است جبریل امین خادم درباره یک سر همه عشاق جهان به به کف لیون یک سر همه عشاق جهان تا ابد و در یک سر همه عشاق جهان تا در سایه گسترده دیوار حسین است آن دولا جان ابل فضل قانی باتمیاجاق هر علم یاتسا حسینون علمی اما قانلاری جوششا قانی گتیرن کمدی حسین قانلاری جوششا قانی گتیرن کمدی Gecənin bu vaxtı sən gəlib, sən əyləşmişsən burada, hamısı bir eşq ağamızı var Hüseyin ağadır, inşallah. Öldük yeddi qərə toprağın altında, görəcəksən ağamız deyir ki, əkirimin kərə, sən get, bu mənimkidir. Bu gecə bu mənimdir, siz get. Bu mənə çox ağrı, sinə vurur, baş yarır. Bu mənə zəncir vurur, bu mənim məclisimdə rüqəyyəmin adı gələndə gözləri dolur. Neçə seri Kərbəlaya gəlib, siz gedin. Qanları cuşeşə qani gətirən kimdir? Ləbləri suzi ətəşdən yaralı kimdir? Ərki həbdümdə bir fantaziyası kimdir? Yarəli ləbdən edən həqqə səna kimdir? Verən İslamə fəda qardaşını kimdir? Bağlanan qorqona قربان olurum. Andola cariye bel fezle kanı batmayacak. Her alem yatsa Hüseyin'in alemi yatmayacak. Hacı Ayşe Kavşen Oxudun, hamı qapılar biridir, amma bu günlər xanım Rüqəyyənin o çətin keçən günləridir. Sizə qurban olum, elə buradan mən day, müqəddəməzad oxumağa yeri yoxdur sizə qurban, baş uza mən dolanma. Elə buradan istəyəm gedək, sizi bir yerə aparam. Xanım Rüqəyyə, heç indiyəcən. Özünüzdən bir sual eləyibsiniz, bir şəxsiyyətli adam, bir sizin bir çox istədiyiniz adam, məsələn dədə, nənə, bacı, qardaş, indi kimə əlaqəz var? Müəllim görərdin uşaqlıqda, müəllim bizə deyərdi, məsələn,
Ged mənə bir livan su gəti. Elə əlaqə ilə gedib ona su gətirərdik, deyərdik, bu əllimindir, mənim zəhmətini çəkir. Qoy mən bir dənə bu suyla ona xidmət edeyim. Biri sizə əmanət versə, onu nəcür saxlar? Özü də çox istədiyin adam ola. Nənün deyək ki, oğul, nənündən bu yadigarını saxla, onu gözünün üstündə saxlamazsan. İndi bura bax. İmam Hüseyin ağa xeymələrdən ayrılanda, özünüz biləyirsiniz, xanım Rüqəyyə, mən özüm bu kiçik ağlımdan təzə başa düşmüşəm ki, niyə xanım Rüqəyyə o məcməi xeymədən uzaq oldu? Niyə xanım Rüqəyyə getdi, təllin dalında babanı gördü? Biləyirsiniz niyə? Məxtəli mütəhərdə, Səhəri yazır ki, çün Rüqəyyə o qədər anlayan uşaq idi. Üç sinli də olsaydı, o qəd anlayan idi, dedi, babam, tüm Müslüm, Müslümün də qızları buradadır, dədəsiz balalar çoxdur burada. Burada mən babamı qucağına gedə bilmərəm, babama sözümü deyə bilmərəm. Ona görə getdi xeymələrdən ayrıldı. İhtiması dua. Ona görə getdi xeymələrdən ayrıldı. İmam Hüseyin ağa da ehsas elədi ki, dayı Rüqəyyəni görə bilmədi. Rüqəyyə harada qalmışdı? Tüm dədə bir yerə getsə, ya qızı ilə istəsə görüşə, sizə qurban olum. Onun ağlamağına gözümü olmasa görərsən elə rədd elər. Amma gördü daldan səs gəlir. Sənat üstə pavi piyada mən. Nə qədər qasım dayanım baba. Baba, sən əmməmin canı bir dayan. Başıla gəlim dolanım baba. Döndü vaxtı gördüm İmam Hüseyin ağanın o nazdanə balası. Gördüm İmam Hüseyin ağa istəyən Rüqəyyə, bəli. Onda idi ki, xanım Zeynəb də bax idi, Rüqəyyə gəl qucağıma. Dediyəm də, üç gündür babam eşi məni yaxşı təhvil alıb. Üç gündür babam məni yaxşı təhvil alıb, bilməyəm niyə. Elə darıxmışam babamın qucağına. Sözüm vardı ya bunu oxumaqda. İmam Hüseyin ağa ayrılanda, xanım Rüqəyyədən ayrılanda bu şeirlərim ki var idi, bunların hamısı bunları sözlə ərz elədim ki, gələm əsli mətləbdən iki dənə oxuyam sənə, qutaraq başıva dolandan. Ayrılanda xanım Zeynəbə bir gözaltı baxdı. Yəni bacı, can sənin can Rüqəyyəmin amanat. Can sənin can Rüqəyyəmin amanat. Çox mübazib ola. Xanım Rüqəyyədə bunu gördü. Amma bu günlərin rozəsidir, bax. Şamın yolunda elə tündü gedəydi. Elə dəvələr, yürüyən dəvələr tündü gedəydi. Özləri tündü aparaydılar. Bu balalar da yolda düşüb qalan olsun. Xanım Rüqəyyə yolda düşmüşdü. Yorğunluğundan o qət yorğun idi. Yuxu tutdu, durdu ayağa. Hacay cəngi işarə elədi. Allah, həmməm Zeynəb məni yadından çıxardı. Da məndən yoruluqlar. İltimas dubayla buradan, bax. Durdu ayağa, gözlərini açdı, gördü, heç kəs yoxdur. Qızım var evdə, nəzərində mi cəssə belə, gecənin aləmi. Uşaq qorxar, qız uşağı, deyər, baba, mən qorxuyam, ara getdim. Durdu ayağa bir aləmi. Zulümatı da baxdı, oyanmayana gördü, heç kəs yoxdur. O qəd söz gəldi nəzərinə, amma balacalıq ilə yüzünü dolandırdı. Ey! Əlsiz əyaqsızlar əlindən tutan Allah. Ey əlsiz əyaqsızlar əlindən tutan Allah. Bir kəs atasız qızlar əlindən tutan Allah. Allah xar oldu mənim, axəri ömrümə zəlimdən, səs vermədiyəm mən səsimə, sən tut əlimdən, ay Allah. Ay Allah, ya Həzrəti Məsumət, vəqdi ki, babamı ölməcə etmişdi iradə, qaçdım dalısıca, mən özüm pavi piyada.
Bir baktı göğe, etti işare mene yarem. Bildim beni tapşırdı giden de sene yarem. Allah rügeyem kaldı. Bu cür dedi. Bu sözlerin hamısın dedi. Ama hanım Zeynep ne eyledi? Sarıvan kabakta gidip gördüler İmam Hüseyin Ağa'nın Hamel-i Resul Hüseyin bir yerde dayandı. Ne kadar zor vurdular, hareket edemedi. Hatta zec özü de cesaretle geldi, kar oldu. İmam-ı Seccad Ağa'nı çağırdılar. Ağa sen bilersen niye dayanık babamın başı? Bir deme döndü o neyzelerin başında. Baktı İmam Hüseyin Ağa'nı gördü. İmam Hüseyin Ağa'nın gözleri Şam'ı yoluna bakı. Yani rügeyem kaldı ay baba. Ya Hüseyin. Okşa başladılar. Diması dua. Zeynep ne dedi? Rügeye kaldı sarvan. Dayan kıyamet eylere. Anam betul seslere. Ona şikayet eylere. Mugabilinde kimdi gör bunu yalvarır sana. Yetime kavtur eylürem bu iltiması düşmene. O nazenil kardeşim ceden de tapşırıp mene. Ay Allah. Ya Hüseyin. Hay hay Eviz abi. Yüzünden öptü kardeşim. Yüzünden öptü kardeşim giden zaman rügeyemi. Buyurdu can sen bacı bu yolda can rügeyemi. Esefli macerası var bu mehriban rügeyemi. Verip teselli dem beden geminde şirket eylerem. Anam kimi az ömride bunun da çok belası var. O kırdaca yürekten bir sakalmayan yarası var. Ne kadar hürmet eylesin yetime hak rızası var. Başına kestecel çekip ona mehabbet eylerem. Böyle dedi dedi Sarıvan'a. Sarıvan gördü zeç yoldaşıyla düldü yanga. Cedeyler kimin dalısıyca, kanım rügeyyenin dalısıyca. Balalardan kalan yolsa getireler. Allah seni yandı veriyem kanım rügeyyenin o zamanına. Ben o cür dövürem müfekalar şahit bileler. Ki ben gelen burada diyem ki özümü vuram. Diyem ki benle meriz oldum, beli oldu. Veli andola Hazreti Məsumənin canına qətən hali okumağı yokumdu. Be eşki Hazreti Məsumə ve be eşki həmşəhirlərim gəlmişəm burada. O qədər məriz idim, həm özüm, həm xanavadəm. Be ittifaq hamılığa mərizləmişdi, Məkkədən gələn vardı, biz getdik əyadətdə, biz də məriz olduq. Biləxərə Allahın qismətiyəm, amma gəldim ki, dedim elə bu cür həmşəhirlərim elə məni bu cür biləxərə. Tanıyan tanıyır, tanımayan da ki, biləxərə bu cür qəbul edənlər. Amma Allahı yanı verəyəm xanım Rüqəyyənin o ləhzəsində. Uşaq görübsüz da, bir balaca uşaq, yoldaşlarının uşağı. Görərsən sən ki gəldin, babasının yanında, əllərin qoyurlarını, səlam əmum. Zəc elə gəldi xanım Rüqəyyənin üstünün. İmam-ı Zaman ağa, məni bağışla. Əvvəl bir at döşünə saldı xanım Rüqəyyəni. Əvvəl bir at döşünə saldı xanım Rüqəyyəni dürtü ayağa. Başı dəydi atın sinəsinə, yıxıldı yerə. Atı bir dolandırdı, əvvəl bəs gözündən İraq ağa. Əli Əkbər gözündən İraq. Dürtü ayağa. Ey Zətredəni çok incimişem, ruhim yorulup
Bitti mi azim var? Ey Zatredemim, çok incimişem, ruhim yorulur, sen vurma beni, mazlum kızam, gel bu sesi kıyıp, kalbim tutulur, sen vurma beni. Ay evi dağına yatimi vurmazlar, dedesi uşağı vurmazlar. Hayır. Buna bak sen Allah. Sakla ümmi Allah'a göre gemçilemeni incitme dayı. Hanım Rükeyye 3 yaşında. Ne boyda kolat? Bu boyda kolat. Gemçi vuranlar. Biçarelere rahmeyler hami fermayiş edip kallak cehan. Bravo, bravo. Bak suretime el verme veli, bak suretime el verme. Sen ne kabak beni çok dövümler. Bak suretime el verme beni. Şimrin sitemin gör bari, utan utan. Ya sana niye yalvarıyam? Ben Hüseyin'in balasıyam. Ne kadar vursun itiraz edemem. Babamın yolunda beni vurursam. Ama buna bak. Dedi Hüseyin öldürme beni. Öldürme beni. Koy bir de bakayım. Neye? Sonlarda şahit olsun. Hadi babamı görün. Koy bir de babamı görün. Öldürme beni. Koy bir de babamı. Çöllerde şehit batı yüzüne. Hicrimde dahi emmem yüreği. Kanine dolup sen vurma beni. Evi dağla. Ya Hüseyin. Ah bah. Ha. Utardı. Oradan gelip de oradan okumayacağım. Bura bak. Ben ölüm bura bak. İndi kanım Rüqeyye. Zəcrin atına minmədi. Dedi zəcmən Əli Əkbər. Bala. Bacısıyam. Mən
Əbəlfəz balasıyam, Hüseynin balasıyam. Səccad kimi imamım var mənim. Siz gedin, çapın, atlarınızı çapın gedin, mən piyada gəldim. Karvan dayanıp gördüler zəcr geldi sürətinə, amma hanım Rüqəyyə hər dəm ayaqlarına baxın. Hər dəm çağırıyor ya bu əbəlfəz, hayan da canım. Geldi iltiması var, üzüyüm yok. Her adı dedi, biri dedi imamı Səccad dedi, bacım benim kucağıma gelir. Hanım Zeynep dedi, balam diyoruz kucağıma gelir. Her adı öz aleminde hacala buyurdu ki, Kerimandan, Cirov'dan iltiması dua eleyenler var. Farsi zaman çok büyük müşkülleri var, benim ben ərz eləyəm hacala. Yapış Rüqəyyənin ətəyində. Hanım Rüqəyyə, babəl havayı cavalanım. Günler kapını dövmüşük, hanım Rüqəyyə gelip kapıya, Rüqəyyə. Rüqəyyə, babuva bizi tapışır, sənə qurban olum hanım. Bura bak, ama heç yerə getmedi hanım Rüqəyyə, bilin sonra geldi. Düz geldi dayandı o, Rəsul Hüseyin iki dayanmışdı. Geldi dayandı İmam Hüseyin ağanının reyze iki dayanmışdı, düz onun altında dayandı. Baktı İmam Hüseyin ağanın gözlerine, dedi baba evin olmaz. Baba evin olmaz. Hanım Zeynep verdi qabağa iltiması dua. Rüqəyyə gəl qucağıma, hələ şikayət eyləmə, hələ şikayət eyləmə, gözaltı baxma neyziyə. Məni şərməndə eləmə bala. Gözaltı baxma neyziyə, məni xəcalət eyləmə, məni xəcalət eyləmə. Ah, dedi ki, əmmə küsmüşəm. Dedi ki, əmmə küsmüşəm, ruhun şad ola münzəvi. Dedi ki, əmmə küsmüşəm, gələn mənəm qucaqıvə, kəm etinalıq etmişsən, müvəqqəti qonaqıvə. O başa xatirəf belə, o başa xatirəf belə, dolaşsam əl əyəqüvə. Dolaşsam əl əyəqüvə. Əmmə, məni babam sənə tapşırıb, düşüb minəndən ağıyə, düşüb minəndən ağıyə, gözətlə qeflət eyləmə, gözətlə qeflət eyləmə. Lay lay Rüqəyyə lay, həmi lay lay Rüqəyyə lay, Rüqəyyə lay lay, lay lay Rüqəyyə lay lay, Rüqəyyə lay lay lay, Rüqəyyə lay. Kəlmə kəlməyə dua. Hanım Rüqəyyə yollarda bax, bugünkü yollarda. Bugünkü yollarda. Kərbəlaya piyada əgər sual eləsəm kim gedib şayad hamı əlin qalxsa. Amma vicdanən Kərbəla, Nəcəf Kərbəla şayad 80 kilometrdir. Əgər iştiba eləməsəm mən özüm bir dəfə rüfəqalarla getdik. Bu 80 kilometri süb çıxdıq, axşam yetişdik, gecə yetişdik. Deyəm xanım Rüqəyyə yollarda öz gözümə deydim. Çoxu başmağı çıxartmışdı, ayaq yalın gedirdi o istidə. O isti şinin üstündə. Göz gözümə dedim xanım Rüqəyyə, Şam hara, Kərbəla hara. Sənə qurban. Gözü də vura vura. Gözü də vura vura apardılar xanım Rüqəyyə. İmam Hüseyn gözündən irak. Amma yollarda çox kəbəralı idi. Yollarda çox kəbəralı idi. Amma Şam'a xarabiyyə nə qalıyor? Şam xarabiyyə nə qalıyor?
Dedi kızım ne yaman haber alıyorsun harabeni. Dedi ya ki anne babam bana demişti kızım harabede geleceğim. Anne babamın eşli yüreğime dolu harabeye ne kalıyor. Ona katil idi bak bir tane de bunu dedi kurtardım. Dedi anne bana yakin dısın meyut. Hala yanım da hürmetim. Veli bilirsen amma can şikeste kalbi olar yetim. Babam bana haber verip Demeşk'e çekti zahmetim. Demeşk'e çekti zahmetim. Rügeyye gel kucakime. Hala şikayet eyleme. Hala şikayet eyleme. Rügeyye gel kucakime. Hala şikayet eyleme. Hala şikayet eyleme. Gözaltı bakma neyziye. Gözaltı bak. Məni xəcalət. Məni xəcalət eyləmə. Məni xəcalət eyləmə. Ələ dağlatullah ələl qavmı zalimin. Səyəqləmün ləzine əyyəmün qələbin. Yənqədəbun ilahi xərabədə. Ucalan əllərin ihtiramına ya Allah. Ya Allah, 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 ya Allah. İlahi rahmeti bizden gazeble döndürme. Bizi bağışlamamış kabrevine gönderme. Parverdigara bu diriye azanıp tevessülatı bu cemiden baniyanı meclisten tesbir berdaranı muhterem cevanan buzurgan risi fidan analarımız bacılarımız hamlarından sesimizi eşiden kalbi gemcin olan hamlarından benahbi ahsen kabul ile. Parverdigara bu geceki meclisimizi zakireyi kabro kıyametimiz karar ver. Be ihtiramı Babel Havacı Hanım Rügeyye Perverdigara yürekte gizlil olan mətləblere, gizlil olan dertlere Hazreti Zəhranın gizlin qəbrinin ihtiramına aşkara derman elə. Ölənlərimizi qəriqi rəhmət elə. Mənləm yərhəmul aləri bizlərə müsəllət eləmə. Perverdigara olan ki bu dəsqaha çəppaq eylər Xudaya əgər qabil hidayət dilər hidayət və gərinə məhvun abud. İmam-ı Zaman Ağanın qəlbi nazənini mücəmmidən razıya xoşnud elə. Üç dənə böyüklərin dua. Bəli, Allah səni yandı veriyəm xanım Rügeyyənin o xərabədə. Özü özünə Əli Əsgərə layla çalan dəqiqəsinə. O dilsiz qardaşın. Özü özünə layla baxardı xanım Rübabin ağlamağına, yanardı. Gələrdi, deyərdi nənə. Kaş Əli Əsgər qardaşım olaydı, səni üzr görməydim. Allah, səni yanını verəyəm o xərabədə. Laylay, Rügeyyə, laylay, çalan dəqiqiyə. Oladı olmayanlar çoxdur, məxsusən Məhərrəmdə də. O qəd olad duası. Pərverdi qarab, bizə xatir yox. Allah, o pak nəfəs və pak hüseyncilər ki məclisdə vardılar. Burada onların gözyaşlarının ehtiramına and verəyəm. Oladı olmayanları, pərverdi qarab, biz məddahları, zakirləri, Xudaya oladı olmayanlardan şərmən de eleme. Allah Rügeyyü ve katil onların hamısına oladı salih o salih inayet ede. Allahümme accelle veliyikel feraj. Allahümme accelle veliyikel feraj. Allahümme